Fövqəladə Hallar Nazirliyinin 112 telefon xəttinə Xaçmaz rayonu Sibrova kəndində açıq ərazidə yanğın baş verməsi barədə məlumat daxil olub. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin qüvvələri çağırış üzrə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən meşə massivinə yaxın ərazidə məişət tullantıları, qamışlıq və kölkosun yandığı, alovun meşə ərazisinə keçmə riskinin yüksək olduğu müəyyən edilib. Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin həyata keçirdiyi zəruri və təxirəsalınmaz tədbirlər sayəsində yanğın genişlənərək meşə zolağına keçməsinə imkan verilmədən söndürülüb. Yanğın nəticəsində təxminən 500 kvadrat metr sahədə məişət tullantıları, 3 hektar sahədə kölkos və 7 hektar sahədə qamışlıq yanıb. Yaxınlıqdakı meşə massivi yanğından mühafizə olunub. Müşavir Mikayıl qızı Elgiz Abdurrahmanov, Dünya TV-nin Şimal Bürosundan.